Hər vaxtınız xeyir olsun, əziz və hörmətli dostlar, qardaşlar, əziz böyük ailəmiz, hamınızı salamlayıram, dəyərli qardaşlarım, əziz böyük ailəmiz. Bugünə olan birinci video çəkilişimizi çəkirik, çəkilişimiz sizlərin maddi dəstəyi ilə tikilən 23-cü evimizdədir. Əzizlərim, 23 ev, bax gördüyünüz bu evdən də daha gözəl, daha möhtəşəm evləri tikə-tikə gedirik. İnşallah bir neçə gündən sonra 24-cü evimizin tikintisinə başlayacaq. Arif əfəndinin evinin tikintisinə. Axşam canlı efirdə maşallah olsun, eşq olsun böyük ailəmizin hünərinə. Axşam böyük ailəmizin dəstəyi ilə 1000 manat Arif əfəndinin evinin tikintisi üçün vəsait topladıq. Yenə həzlərim bizim Maqsud balamız. Bax, burada yatıq. Əzizlərim, hər səhər gəlib biz bu mənzərəni görəndə özümüz özümüzə sual veririk ki, ay Maqsud, daha tez sənin evini tikib başa çatdırmaq lazımdır ki, sən bu əziyyəti çəkməyəsən. Hal-hazırda 35-40 dərəcə istidir. Bu isti günəş altında gördüyünüz kimi şəraitsiz çadırın və şeferin altında Maqsud balamız yatır. Bunu ona görə çəkirəm, bunu ona görə tez-tez göstərirəm ki, qardaşlarım, bacılarım, Vidadə əmi, Razəddin əmimizin dostu, Rövşən əmimiz, Əmirxan əmimiz, Ramil qardaşımız, Vəfa qardaşımız, Fuad qardaşımız, Kənan qardaşımız, Kütay qrupu, Elmirə bacımız və digər böyük ailənin üzvləri bir az da bu işə təkan vermək, biraz da bu işi sürətləndirmək lazımdır. Ömür qısadır, əziz dostlar, dəyərli qardaşlar. Ömrə, valla, vəfa yoxdur, İraq olsun. Hər bir günümüz, hər bir dəqiqamız, saatımız bilin ki, bizim ömrümüzdən gedir. Odur ki, nə qədər tez bir müddətdə, bax, bu Maqsud balanı rahat evə yığa bilsək, bilin ki, savabını daha çox qazanmış oluruq. Allah sizləri var eləsin. Allah ibadada can sağlığı versin. Çox sağ ol ibad. Bir də axırıncı səfər olsun ki, Maqsudu o qaydada təpikləməyin. Nə qarmağım? Bax, o qaydada təpikləməyin, durquzmağın. Təpikləmədim, yəni belə şeylədim ki... Bir də görsə məndən incimə, əzizim, dadanalarım. Yuxulu adamı heç vaxt elə vurma, 80-ə ilə olsun. Vurmadım, əmək, işte, belələrini durduzdur ki, dursun. Yox, belə çox möhkəm qışqırdın, qorxar, oyunlar qorxar, qadana. Özündə bizdənki narahat uşaqdır. Bunu sağa əmi kimi deyirəm, dedi. Yaxşı, yaxşı. Qadana olun. İraq olsun, 80-ə, bədbaq nəsə hadisə baş verər. Normal şəkildə də, yəni o vəziyyətdə yox. Oldu qurban olun. Qurbanı qoynursa, Allah eləməsən, yaxşı. Bir dəfə əskərlikdə idik. Gecə bir əskərimiz, köhnə əskərimiz, köhnə təzə əskərimizi bax döydü. Səsini qərargahın alay növbətçisi eşitdi, polkovnik leytinat. Nə isə polkovnik leytinat qalxdı yuxarı kazarmaya. Dedi o döyülən əskər, bir də döyən əskər, kimdə qalxsın əyəqə. Döyülən əskər də qorxusundan hamı uzanıb yatıbdı. Üstünə yorğan çəkir. Heç kim elə bir döyüldüyünü də demək istəmir. Döyülən də demək istəmir, döyən də demək istəmir. Nə isə, polkomnik qışqırdı ki, kim idi döyülən və döyən qalxsın əyəqə. El eləmin ki, bölüyü Turanbir komandası verəm. Turanbir də bilsən nədir? Tonlu bayavoy, başında kaska, şiddi binka, qalxan. Babəyən kinoyuna baxmısan, bu keçmiş kinoylarda qalxanlar olur. Yəni, daxili qoşun. Əlihi qas, Biləcərdən indiki avtovağzal ki var, ha. İndiki avtovağzalarsa 12 kilometr yolu piyada gedib orada Turanbir komandasına. Dedi, yəni bax bu 2 nəfərə görə 90 nəfər qalxacaq. Kimdir qalxsın əyəqa? Əskərlərin biri özünü şirin satmaqdan ötəri. Birini şirin özünü satmaqdan bax səni kimi bir hərəkət edirdi. Gəldi o döyülən əskər ki yox idi. Məsələn, başqa əskər döymüşdü. Ha, halbuki o döyməmişdi. O sadəcə özünü polkomnikə şirin satsın deyə yuxudan da durdu əyəqa. Həmən əskərin karafatına 3-4 dənə təhbi vurdu ki, dur əyəqa dənə səni döymürdü. Həmən polkomnik həmən o əskərə 15 sütka qubbaq verdi. Bax, döyən də qaldı qıraqda. Döyüləndə
Halbuki bu əsgər köməkli elədi də. İstəmədi 90 nəfər əsgər getsin, bu 2 nəfərə görə zulüm çəksin. 2 saat, 3 saat. Bu elə bir istədi ki, bu 90 nəfər əsgəri xilas eləsin. Ki, yəni cənab polkovnik, döyən də budur, döyülən də budur. Yəni məqsədi o oldu ki, qardaş, dur nəyə qədər, sizə görə bax bu 90 nəfər sürünəcəkdir. Deməli, həmən polkovnik leytinat 15 sutka yerində ona həbs verdi. Ki, sən əsgəri yuxulu vəziyyətdə təpiklə hələ halbuki krafatına vurdu, ha. Dedi, o momentdə ayılıb dəli ola bilər. İndi əzizim, boşuna dönərəm, heç vaxtı elə durqızım. Əmi kimi deyirəm, qardaş kimi deyirəm, İraq olsun. Pis şeydir, elə ola bilər ki... Klyonkada qıymıram, dəmə, klyonkada adam nəfəs satmamazlıq əməcəyib, şəxsən mən dəmələ gəlib. Mən qıymıram orada yatsın, gesin orada yatsın da, boşuna dönərəm, bunları apar qoy ora. Dedi, sən ağıllı oğlansan, dediklərimə əməl eləsən, daha da gözəl ola. Kəhli anamı xoş gördüm, kəhli anama canım qurban, ürəyim qurban olsun. Nə yaxşı ki, gəldik biz. Valla, mənim keçən səbəb. Tələsməyək də anam, biraz tələsdikcən işlərimizi yaxşı, tələssən təmişə təndirə düşür. Niyə sən soğanı belə cıngı-cıngıdır, 100 Wi-Fi verilib. Xeyr, özüm sahədən yemişəm. Hə, yəni postsuzdur deyə. Orada işte görürəm bacılarım, qardaşlarım var. Məni təhqir eləsinlər, onların. Əstəğfurullah. Yo, o barədə yox. Səni heç kim təhqir eləməz. Yeməyə görə. Yeməkdir də bişirirsən maşallah. Yox, xeyr, özüm o ustalarıma da özüm bişirmişəm Allah. Qəlimlə də hər şey gəlir. Məcburam özüm bişirəm. Usta gəlib işləməyə gəlib bura. Ay, yemək bişirməyə gəlmir va. Öz Bax, sən böyük ürək sahibsən. Hamını da dəvət edirsən, heç gəlin qonağım olur. Bəli. İndi sabah Elmirə bacımız, Əmirxan əmimiz. Bəli. Və dedi, gəl qardaş bacılar, gələndə qoy kəhliyana artıq o yeməyin nə olduğunu, hansı dadlı olduğunu pişirsin. O gün sənin xaçlaman, çolpadan xaçlaman. Bütün aləmə səs yaydı. Bəlkə minlərlə insan mənlə zəng edib onun reseptini öyrəndi. Bunun hamısı sənin xeyrinədir, şəhli ana. Başına dönərəm. Bir sənə ustaların xətrindən deyməsin. O mabistdir. Onlar işit görməyə gəlib. Gəlməyib ki, may yemək pişirməyə. Anaların bazı nə də qardaş, nə yazsalar o haqqına yazırlar. Haqqına deyirlər. Onlardan mən incimirəm. Allah sizə öyrədir. Ona görə ki, mən özüm pişirməliyəm. O yemək, onun hamısını özüm eləməliyəm. İndi olur da bebeğim. Bax, insan var ki, adam tanıyıram, fakt tanıyıram. Öz anasının evində. Bəli. Onu doğan ananın evində yemək yeyə bilmir. Niyə? Çünki o gəlin, bəli, o evə gələndən sonra evin nizamı pozulur. Bəli, bəli. Yəni, insanları bu barədə qınamaq olmaz ki, hər kəs borçlu deyir ki, hər kəsin süfrəsində oturub çörək yeyir. Bax, şəxsən mənim özüm, bəli, mənim özüm hər qapıda, bax, sizdə görsən, çayı bəh-bəhinə içirəm. Bəli, bəli. Çünki dəmlədiyin çayı, baxıram ki, stəkanların hamısı gül çiçək kimi. Bəli. Mən bunu necə dana bilərəm, gözlərim kör olar axı. Görsən, qapında, evində bəh-bəhlə çayı içirəm. Amma bu o demək deyil ki, mən hər də etliymişəm, orada çay içmişəm, yemək yemişəm. Yox, bu insan azaddır. İstər usta olsun, istər sən ol, istər mən olum. Heç kimi, heç kimi məcbur edə bilməz ki, falan kəsin pişirdiyi yeməkdən sən mütləq şəkildə yeməlisən. İnsandır da. Bəlkə təbə çəkmir, hər kəsə başa düşmək lazımdır. İnsanlarda var, o bir xəstəlikdir. O bir xəstədir, məndə də var o xəstəlik. Şəxsən məndə də var o xəstəlik. Məsələn, ailədə 4 nəfəri, mən özündən başqa ikinci bir adamın boşqabında yemək yeyə bilmirəm. Halbuki öz ailəmizdir, öz canımızın parçasıdır. Mən yeyə bilmirəm. İndi ona görə də tamaşaçılarımız da yəqin ki, ya ustaları səhv başa düşməz, ya sizi. Siz əlinizdən yo, gələni edirsiniz. Səhv başa düşməsinlər, başlarına dönür, məyəqlərinin altını dönür. İşığımı çəkəndə, evimin üstün buranda, sorça da bilər. Hamısının yeməyini özüm pişirmiş. Gözəl, hamı göz, hər şey göz babanda olubdur. Demirəm, mən onlardan incinmirəm. Onların Allah hamısının kömək olsun, analarım, bacılarım. Nə də desələr onların haqqıdır. Amma mən özüm pişirməliyəm. Bəli, əlbəttə ki. Əlbəttə ki, ay yaxşı. Onlar gəlib yemək pişirməlidir ola. Çox gözəl, çox gözəl. Əlbəttə özüm pişirməlidir. Gör sənin üçün nə gözəl şərait yaratmışı, Kəhli bibi. Bax, otur bizim verilişdə bax. Gör hansı bir həyətdə evdən qabaq belə bir şərait qurulub. Hörmətli izləyicilər, hamınızdan dönə-dönə bir dənə xahiş edirəm. Rəydə yazın, Kəhli bibi oxusun. Çünki Kəhli bibi hələ tam bizim bu verilişdən ətraflı məlumatlı deyil. Yazın rəylərdəki belə bir şərait namənin evində mi qurulub, səbuhudə mi qurulub, əlaqada mı qurulub, nə bilim, oradan getdik, maniyyə halada mı qurulub, heç bir evdə belə bir şərait qurulmuyub ki, evdən qabaq sənə üçün belə bir qiyməti bəlkə də 3000
manat, 4000 manat olan bir şərait. Baxın, soyuducu, qazı, polkası, hər bir şəraiti qurulub. Nə üçün bu qurulubdur? Ona görə qurulub ki, rahat şəkildə ustalarına da yemək pişirəsən, özünüzə də. Yəni, burdan heç nə səhv başa düşülməməlidir. İstər ustamız, Ergün ustamız, istər Kəhli bibi. Yenə deyirəm, vallahi deyirəm, əziz dostlar, yəni mən də şəxsən, yəni qonşumuzda 7-8 ev var, maksimum, məsələn, 2 evdə çay içə bilərəm, çörək yiyə bilərəm. Heç kimi, yəni buna görə məcbur etmir. Xoş gördük sizləri, usta. Sağ olun, xoş gəlmişsiniz. Nədənsə mən gələn vaxtda düşürdə sizin istirahətiniz. İş görə çəkə bilməyəcəm. Valla çaya çıxmışdı, çay yoxdur. Bibi, çayımız var mı, qadan alın? Var, var, 3 dəfədən çay vermişəm valla. Hə, 3 dəfə vermişəm. Geçsən mənə. Yox, Erik, Ayçi, qadınım, qalma-qala çəkməyək. Hə, bibi, çayımızı gətir, başına dönərəm. Söhbət nə çaydan gedir, nə bir şey gedir. Gəl, qədər. Çəkilişdən qoş sözümü deyim sağ. Hörmətli izlədilər, Ergün ustamız yenə bütün böyük ailəmizə öz duasını, öz salamını çatdırır. Nədənsə Ergün öz duasını, salamını çəkilişi çatdırır. Sağ ol, Ergün usta. Allah ömür versin. Gördüyünüz kimi, növbəti 20 kisə sement. Bugün gətirmişik Kəhli bibinin evinə. 20 kisə sement. Hələ hesabata salmıram, böyük ailə. Hələ hesabata salmıram. Deməli, 100... 80 manat, 170 manat yol pulu daxil pul eləyir. 170 manat. Təxminən 10.000 rubl. Kimin ürəyi istəyir, bax bu 10 kisə sementin pulunu göndərsin, 170 manat. İkinci çəkilişimizdə səsləndirək ki, bax bugün 20 kisə sementi pulunu bax filan qardaş göndərdi. Əgər axşama qədər göndərilməsək, salacam ümumi belə deyək xərcimizə, yəni rasxoda. Və bugün kimlərin doğum günüdür, onları təbrik edək, onlara Allahdan uzun ömür, can sağlığı arz edək. Bizim həmişə xeyriyyə işlərimizə Norutski şəhəri portreçdən yardım edən Emil balamız var. Onun bugünlərim bacısı Nuray'ın, əzlərim, doğum günüdür. Nuray balamızın bugün 13 yaşı tamam olur. Qardaşımız Nuray'ın adından 1000 rubl yardım göndərib Arif Əfəndinin evinə. Nuray balamızı biz də təbrik edirik bu təbriklərə. Nuray balamızın bacısı Sumay, deməli, bacısı Sumay, qardaşı Emin də bu təbriklərə qoşulub. Nuray balamızı təbrik edib, ona Allahdan uzun ömür, can sağlığı arz edir. Ustalarımız da Nuray balamızı təbrik edirlər. Təbrik edirik, böyük uşaqlardan olsun, atasına, anasına layiq övlad olsun, xeyirli övlad olsun. Təbrik edirik. Təşəkkür edirəm, Allah ömür versin, Allah can sağlığı versin. Ustalar çayımızı içənə qədər hörmətli izlədilər, mən də evimizin içində gedən işləri sizlərə göstərim. Bugün də bilirsiniz, ümumi ehsan veririk imamlarımıza. İkinci çəkilişimizi hazırlamaq üçün, yəni burdan gedib marketə bazarlıq edib evə verməliyəm ki, hazırlansın süfrə. 32 nəfərlik imam süfrəsi açacaq. Yəni 2 təsərrüfat briqadasını dəvət eləmişik. Hər təsərrüfat briqadası biri 15, biri 17 nəfərdən ibarət. Allah qəbul eləsin. İkinci çəkilişdə səsləndirəcəm ki, kimlər tərəfindəndir imam süfrəsinin pulu göndərilibdir. Yenə yer gəlmişdən bir daha qeyd edin. Yəni 40 gün imamlarımıza ehsan verilir. Mən bunu Cənub bölgəsində qonaq olarkən gördüm. Hər gün, deməli, hər gün imamlara süfrə açılır, ehsan verilir. Yəni ki, biz də həzlərim sabah qazanmaq üçün onun əziyyətini çəkmək istəyirik. Allah başda Əlizadə əmimiz olmaqla ruhu şad olsun. Kimlər ki, ata ocağının tikintisində əziyyəti olub, dünyadan köçübdülər, Allah hər birinin ruhun şad eləsin və qalanların ölənlərinə Allah rəhmət eləsin. Hər cür şərait yaratmışsınız. Yəni ki, 100 nəfəri yedirtmək üçün, 100 nəfərə xidmət etmək üçün hər bir şəraitimiz var. Ona görə yəni, bizim üçün daha xoşdur, bizim üçün daha şərəflidir ki, ata ocağımızda insanlar gəlib, ehsan yedirlər, rahatlıq tapırlar, odur ki, onun savabı çox böyükdür. Və ona görə deyirəm ki, kimin ürəyi istəyirsə hər gün, yəni gündəlik 10 nəfərli, 5 nəfərli,
Yəni imam süfrəsi, adi, nə bilim, eysamlar ölənlərinizə mi, şəhidlərimizədir. Bax, belə bir məclis üçün istər xeyir işlər olsun. Misal üçün, biriniz oğlunuza kiçik toy edirsiniz. İstəyirsiniz ki, bir kasıblar da, bir 50 nəfər, 30 nəfər kasıb insanlar da olsun o süfrədə. Yəni, dediyim odur ki, bunların hamısını etmək üçün hər bir şəraitimiz var. Yəni, heç bir problem yoxdur. Buyurub, deyə bilərsiniz və sizin qulluğunuzdayıq, xidmətinizdəyik. Heç bir təmənna olmadan, yəni ki, belə deyəkdik, açılan süfrənin yalnız və yalnız pulunu göndərməklə. Yəni, təxmini deyirəm, hörmətli izlədilər. Yəni, 20 nəfəri, ehsan süfrəsi hazırlanmaq üçün 20 nəfərlik. 200 manat pul eləyir. Bax, məsəl, bunu ona görə deyirəm ki, bəlkə də kimsə ürəyindən keçir ki, bir imamlarımıza bir 20 nəfərlik süfrə versin. Kirəşir ki, nə qədər buna mənim xərcim çıxar. Yəni, 20 nəfər, adam başına deyək, belə deyək, təxminən 10 manat. Yəni, 20 nəfərə 200 manat, 30 nəfərə 300 manat. İndi əlimizdə, bax, məsələn, bugünkü imam süfrəsi üçün 330-340 manat pul var. Səhər-səhər hesaba eləyib gəlmişəm. İndi çəkilişdə də, ikinci çəkilişdə səsləndirəyəm. Kim nə qədər göndərib və əldə nə qədər pul var. Biz də, məsələn, o pulun miqdarında, deməli, təsərrüfatçı dəvət eləmişik ki, gəlsinlər imam süfrəsində ehsan dağıtsınlar. Allah qəbul eləsin, Allah xalqımızı, millətimizin bax, bu birliyini heç bir zaman əski etməsin. Və axşam da 1000 manat yardım topladıq Arif Əfəndinin evinin tikintisi üçün. İndi Arif Əfəndi səhər-səhər demişəm, gedib Əyrizə kəndində ki, ustalarla danışsın. Çünki oradakı ustalar olsa daha gözəl olar, əzlərim. Yəni, həm yol pulu verməliyik. Məsələn, buradan gedəsi olsa məcburuq ki, gündəli 30 manat yol pulu verək. Çünki Əyrizə kəndi, yeni Əyrizə kəndi demək olar ki, Ağdaş rayonunun yaxındır. Yəni, Ağdaş rayonundan arası 7-8 kilometrdir. Yəni, Bərdə böyük rayondur. Fikirləşərsiniz ki, Bərdə hara, Ağdaş hara. Yəni, Bərdənin uzqar kəndləri ki, var. Onlardan biri də yeni Əyrizə kəndidir. Yəni, gedir Kürt çayına dirənir. Yəni, Zeynəf Alanın evi, yəni, İndi tikəcəyimiz ki, Arif Əfəndiyə evimiz Kürt çayından təxminən 3 kilometr, 2 kilometr bərdədir. Yəni, Kürt çayının da o özü Ağdaş rayonunun ərazisidir. Demək istədim ki, ona görə də yəni, yol pulu ora maşın 15 manata aparıb, 15 manata gətirir. Bu 30 manatı sərf etməyək deyə Arifə dedim ki, elə Kəhli xalan, Zeynəf xalanın kəndində ki, ustayla danış, Arif özü əvvəldən axıra fəhrəliyin eləyəcək hörmətli izləyicilər. Özü deyib ki, yəni hörgüdən tutmuş axırıncı işə qədər fəhrəliyimi eləyəcəm. Yeməyini də hələ bildirib ki, yeməyini də özüm təşkil eləyəcəm, amma biz yenə də kömək eləyəcəyik. Çünki Arif orada işləyəndən sonra hörmətli izləyicilər yəqin ki, köməyə mütləq lazım olacaq. İndi baxacaq. Yəni, məqsədimiz nədir, əzizlərim? Məqsədimiz yenə deyirəm, bunu hər dəfə deyirəm, çəkinmədən deyirəm. Elgin ustanın işi hər birimizi qanı edir. Kişinin oğlu keyfiyyətlə, məhsuliyyətlə, vaxtında gəlib işimizi görür. Ona görə də Elginu da biz işsiz qoymayalım. Onsu da Elgin işsiz deyil. Bu, əslində, öz xeyrimiz üçün. Yox, dipi qadanam, ora niyə qırılıqdır? O dik ora nitik dilənir. Onu belə deyək ki, yaxdı işlədən sən Allah. Hə, Elgünün onsuz da daimi işi var. Sadəcə onlara biz öz işimizin xətirinə. Ki, məsəl üçün, bax, tutaq ki, indi Elgün işləyir, 2 aylıq iş götürür, bizim də evimiz hazırdır. Yəni, Elgün o götürdüyü işi ata bilmir. Çünki hər kəsdən bizi kimi pul alır və işini görür. Biz də məqsədimiz odur ki, bu hörgü işini, bax, burada nə qədər ki, hələ burada bizim ən azından bir 50 günlük. Hə, Elgün, tam işi təhvil verənə qədər. İndi Elgün hissənib, deyir, sıvağı tutarıb, mənlikdir. Yox, sıvağı tutarıb, dayanacaq. Əndi dayan, hələ bilmək olmaz da Elgün. Sən hələ hissdirsən bu dəqiqə, hissdə başından bir əz. Yəni, qoy baş üstüne gəlsin, kəndləri doldu suayla. Yaxşı. Sən söhbədən hələ... Mən hələ Elmar gündə işləyəcəm, Arifin evi hazır olan kimi Elmarın mənişini dayandıracam. Yəni, şərtimi kəsib, işə başlayacam. Mən söz gəlişi timsaha deyirəm. Yəni, Elgün məsələn, burada 50 günlük işini tutarıb, birbaşa da gedib
Arifin evində işləsin deyə. Odur ki, dəstək olağın orada yanı. İşimizi, hörgü işimizə başlayağın böyük ailə. İndi 1000 manatımız var, yəni bir maşın daşımızın və qumumuzun pulu var. Razəddin əmimizin dostu da sement söz verib 32-sə. Yəni demək olar ki, işə başlasaq əlimizdə hələlik olaraq bir həftəlik materialımız var. Yəni daşımızın, qumumuzun, sementimiz. Odur ki, dəstək olağın həmi bu evimizə, həmi Arif əfəndinin evinə. Ki, bura qurtaranda da birbaşa ustalarımız gedib orada işləsək. İndi el günlə bağlı bəlkə də qınaqlar da ola bilər, bəlkə də tamaşaçılar arasında hər hansı bir narazılıq da ola bilər. Yəni, mən bu barədə sizlərə belə deyərdik, yəni el günü qınamağa çalışmayaqan. Yeni insandır, hər kəsin özünün belə deyək də təbi çəkdiyi bir iş var. Yəni, biz el günə bunu məcbur edə bilmərik. İndi, el gün də səhər-səhər biraz hisslənib, səbəb kimi deyir, yəni, Şəhlifəliyə deyirəm, bir yeməyə qoy, İlham usta özü pişirsin, Şəhlifələ buna ehtiraz edir. Ona görə də ehtiraz edir ki, deyir, siz pişirsiniz, tamaşaçılar məni təhqir eləyir, tənqid eləyir. Əstəğfurullah, heç kim, bax, yenə deyirəm, əziz tamaşaçılarımız, hamınıza ürəyəm qurban. Yəni, burada heç kimi təhqir etməyin, təhqir yol verilməzdir. Tənqidiniz varsa, buyurun, yazın, amma təhqirə xahiş edirəm ki, yol verməyək. Hə, sağ olsun, bax, bizim sakit ustamızda tirləri hal-hazırda gördüyünüz kimi məftillə bağlayır. Məftillə bərabər də tirlərin arası, hə, sakit, hörləyək. Hə, qəşək, əzlərim, nə qədər keyfiyyətli iş görsək, başımızın ucalığıdır. Yəni, burada 100 manata görə məhsuliyyətsiz iş görüb, özümüzü oda ataraq. İraq olsun, İraq olsun. Sabah bir möhkəm, tufan əssə, külək əssə, evlərimizin hər hansında birinin üstü uçası olsa, bilin ki, yəni bu mənim birbaşa nöqsanımdır. Bu mənim sizə olan xəyanətimdir, böyük ailə. Bax, bilin ki, burada hər hansısa bir məsuliyyətsizlik varsa, bilin ki, birbaşa sizə böyük bir xəyanət etmiş olaram. Ona görə də hər bir işimi ciddi, hər bir işimdə dəqiq, diqqətli olan və ona görə rəy bölümünü açıq qoyuram ki, həmişə siz bu işdə bizə kömək edəsiniz. Bax, bilmədiyimiz işlər var. Bax, bunu şəxsən Razəddin əmimizin dostu dəfələrlə bildirib ki, bax, mütləq o tirlərin arası hörülsün. Çünki İraq olsun, güclü bir tufan, külək nəticəsində evin damını bütöv şəkildə ata bilər. Görün, nə qədər ziyanlıq olar. Baxın, İraq olsun, İraq olsun. Ən azından bir 6-7 min manat ziyanlığımız olar. Çünki buradan bu külək bu damı uçurdası olsa, heç bir material ələ gəlməyəcək. Əlavə olaraq da evin içinə nə qədər küllü miqdarda ziyanlıq olacaq. Odur ki, 100 manat verib, bərbaşdan tirlərimizin arasını hördürüb, tirlərin arasının hörülməsi ilə bərabər sakit ustamızda, deməli, 3-4 tirdən bir məftillə bağlayır hər ehtimala qarşı ki, işimiz etibarlı olsun. Yəni ki, deyir, ehtiyat igidin yaraşığıdır. O bir köhnə kişilərin mi deyə, atalar sözümü belə bir misal var, deyir, yayda pencəyini özünlə götür, qışda özün bilərsən. İndi onun sözü olmasın. Biz gələk işimizi bərbaşdan etibarlı görək, ehtiyatlı görək ki, sabahlarım oturub İraq olsun, dizimizə vurmayaq ki, bax o, vəh, nətər bunu bir bizim nəzərimizə, nətər bunu bir deyən olmuyubdur ki, biz bunu o vaxtı belə edərdik. Bax, görürsünüz, 6 ildir evlər tikirik. Bir dənəsində bir problem olmuyor. İstər küləkdə, istər yağışda. İndi bəlkə də qıraqdan, buzaqdan baxan insan fikirləşər ki, var da ucuz ustalar var. Amma bilin, ucuz ustadan mən həmişə uzaqam. Bu mənim həyat prinsipimdir. Yəni, həmişə ucuz şeydən qaçmışam. Çünki ucuzdan baxa şey yoxdur. Əzizlərim, ucuzdan baxa şey yoxdur. Yəni, usta var ki, sıvağı 3 manata da vurar. Usta var ki, evin dam örtüyünü 300 manata da vurar. Nəyləşdikdən, işsizlikdən, nə bilim, peşə şaşırsızlıqdan gələr 300 manata dam örtüyü vurar. Amma sabah onun acı fəsadları inan Allaha ki, bağışlanılmaz olar. Odur ki, şükürlər olsun, komandamızda, yəni usta heyətimiz hər biri peşəkardır. Bunu adları ilə desəm, daha gözəl bilərsiniz. Əsəd ustamızdan tutmuş, dünyamın üstüyə qədər, Erdin ustadan tutmuş.
Bəxtiyar üstüyə, Talib üstüyə qədər və s. Hamısı işinin peşəkarı, hamısı işinin sevən, dəqiq ustalardır. Ona görə də çalışırıq ki, bu komanda ilə hər bir işimizi görək. Çünki mənim bilmədiyim yüzlərlə iş var, məsləhət var ki, bunu Ergün bizə bildirir. Dünən mən Ergünlə söhbət edərkən Ergünə belə bir təklif etdim ki, bugündən sonra tikilən evlər ki olacaq, misal üçün, indi sıfırdan ki ev tikəcək, hər ev üçün sənə ev tikilib qutarana qədər 300 manat prorat pulu ayıracaq. Nəyə görə? Hörmətli izləyicilər, nəyə görə? Qoy onu da deyim. Bax, misal üçün, burada Dünyamin ustanın işinə hər hansısa bir kölgə salmıram, Dünyamin usta peşəkar ustadır. Amma məsəl üçün, biz bu bünövrəni qazmamışdan qabaq, Dünyaminlə bərabər Elgün usta burada olsa idi, bax, bu otağın uzunluğunu 6 metr 10 santı qoyurdu. Baxın, 10 santı burada məcburuz ki, biz pol taxtasını calaq eləyək. Misal üçün, bu 10 santını mətbəğə verə bilərdi. 10 santını mətbəğə verə bilərdi. Alınan 6 metrlik pol taxtası da calaqsız birbaşa otağa girərdi. Misal üçün, burada, bax, mən özünüz bilirsiniz ki, usta deyiləm, ya da prorat deyiləm. Amma məsəl deyirəm, ha, bunu. Əvvəldən bünövrə qazılanda, misal üçün, bünövrə qazılır, bunun el günüsü gəl, hamamı, ayaq yolunu hansı ölçüdə qoyaq ki, metlak kafeldə içkimiz olmasın və s. Yəni, bu 300 manat, bunu həqiqətən də bir zarafat niyyəti ilə dedim, amma yəni, eləmək də olar. Çünki, bax, evin dam örtüyü müsəlsün vırılır. Ergün yəni, birbaşa bu işin məsuliyyətini bəribaşdan öz üzərinə getirək. Bu, həm elə başa düşürəm ki, bizə politikisiyle qarşısını alar. Həm də daha keyfiyyətli, daha gözəl olar da. Yəni, məsələn, burada Ergün iş getdikcən, tez-tez gələr. Misal üçün deyirəm, indi ola bilər çəkilişdir, çəkilişdə tamaşaçıların gözündən qaça bilər, bu qapının eni, hündürlüyü, bunun hamısı yanı özünün belə deyək də şərti var. Yəni qapı məsələn, biz 2 santı enini qoyulanda və yaxud 2 santı kiçik qoyulanda bir başlayır həsas verməyə. Çünki biz tikilən evlərimizin böyük əksəriyyətini standart qapılarla quraşdırırıq. Bunların hamısının özünün standart ölçüsü var. Yəni, biz qapının yerini qeyri standart qoyanda bu əlavə maliyyə itkisinə yol verir. 6 metr 10 santı taxtanı vurmaq üçün. Ay, yaşa. Sən məcbursən, qazmin iş qabırıb 10 santiyə görə. Həmin kley alasan, bir 7-8 manatdır. Bir 150 manat gedir. Bir dənə, 2 dənə kley işlənəcək, üstəyə də taxta doğranacaq. Atan rəhmət. Amma əvvəldən burada olmuş olsa idi. Amma bu 10 santını indi dünyanın profesional olsa da, amma 10 santını aşıq eləməli deyil. İndi bunu polo vurmaq üçün mən itin zorumu çəkəm. 5 manata polo vururam. Razmişka polo, calaq polo, 5 manata. Çağır ustalardan sonra şahisdə 10 santı calağa görə bunu nə qədər vaxt edəcək? Bax dünyamın, bax sənin qaqam, nöqsanındır. Yəni, sən özün bilməlisən ki, standart ölçü 6 metr olmalıdır. Yəni, taxta, pol taxtası 6 metrə gəlir. Düz deyin, tamaşaçılar deyəcək, orada heç bir şey yoxdur, şaxmata vurulsun, amma onsuz da vurulacaq. Yəni, bu polsuz qalası deyil, amma bəri başdan olsa da nə gözəl olardı. 4-5 taxtanın başına kəsini tutulacaq. 3-21. Yox, indi bunda elə bir məcbur eləmişəm, bu otaqları elə bir 3 dənə əvvəl 2 otaq bölmüşdük. Sonra elə bir otaq artıdır. İndi burada ola bilər, neyistandart ölər. Neyistandart ola bilər, bunu başa düşürəm. Çünki otaqları biz burada... Bunu tut görmə. İlə, bunu tut görmə. Görmə nə qədər. Kəştaplı gedir. 6 metrə gedir. Elə bilən bu da kəştaplı. O da gedir, hə. İndi elə, belə deyək də, bax bu... O ikisidir. Bu ikisinin bir-birinin kompensasiya eləyər də artıqları. Məsələn, buradan da kəsilən artıq taxta, buradan da kompensasiya eləmir. Elə də öyle, otağa başladı, onu kəssin, atxoda verməmək üçün kəssin, qaytanı vırırsan, qaytanı vırırsan. Onu kəssin, doğru yəsə, onu hamısı atxoda gedir. Bana bir taxta çatdım, olmaz, axı. Bildim, baxalım. Əlavə xərcə var. Eliş, gör qapılar standart qoyulub sənə ala, sənə zənginlə qoyulubdur. Qapı, hə? Qapılara bax, gör. Hə. Qapılar üçün qoyulub. Zalur nə yaxşı belə çəkə bilməyib, başa düşə bilməyib. Bu dünyamın yanı bu... Hə, bu 10 santını nahaqdan qoyur. Əyə, bu qapılar düzdür. Hə, qapılar düzdür, otaqda bir dənə aşıqqamız var. 10 santı. 13 santı. Qaldırıb 2-7-yə gətirəcəyik. Hə, dəndə oraya qalxacaq yuxarı. Yəşək bilirsən, nə qədən alın.
Heç, əlinə ayağını su etmə qaqa, Kəhli Xaliyədə dedim. Yeməyinizi İlham qardaş pişirəcək yiyin. Burada heç bir izləyici ya sənə, ya Kəhli Xaliyə hər hansısa bir fikir bildim yiyəcək. Heç kimin belə deyək də, yəni əzizlər, heç kimin işinə qalmayıb da, yəni bizdən nə gedir? Adam özü yeməyini pişirir, yeyir. Ya Kəhli Xalanın burada günahı yoxdur, ya Elgün ustanın günahı yoxdur. Dünən Elgün bir söz dedi, mən istəmirəm o sözə bir də qayıdan, yəni bu məsələni gəlin belə burdaca qapadağın, bu mövzunu qapadağın. Çünki Kəhli Xalanı çox qınaq edirsiniz. Yəni hər kəsin özünün təbinin, hər kəsin özünün belə deyək də yatdığı şey var. Adam nə deyir? Deyir, mənə pişirdiyin, sənin pişirdiyin kartofu ver, özüm pişirib yeyim. Adam burada kebab istəmir, burada plov istəmir. Sadəcə deyir, o pişirdiyin çorbanı ver, özüm pişirib yeyim. Bəs salam. Yəni burada qeyri-adi bir qəbahət, bir nə bilim, bir ip ucuna salıb uzadacaq heç nə yoxdur. Zə, kimindir? Mənim, böyrünə basan səç. Hə, deməli, bilirsiniz, əzizlərim, evimizin 4 aynası və bir plastik qapının pulu da durur. Buyurun, əzizlərim, dəstək olun. Yəni, kim istəsə, kim istəsə. Bir qapı, bir ayna. Hədiyə edə bilər. Və bir də qoy elə buradan Ramil söyləməz. Razəddin əmimizin dostu və Elmirə bacımıza müraciət edək. Bax, evin çöl sıvağının sıvanmasını istəyənlər fərq etməz kim olur olsun. Kim evin çöl sıvağının sıvanmasını istəyirsə, indidən bizə yazsın. İndidən bizə deyəcək ki, bax, mən kömək edəcəm və etsin ki, bax, sonra gec olmayacaq. Məsələn, evin maliyyarkasına başlayıb, belə deyək də, sabah hansısa bir xeyriyyəti qardaş deyər ki, yox, emosiya istəmirəm, aboy istəyirəm. Pulunu mən göndərəm, aboy olsun. Hər gün də deyir ki, yəni, ucuz aboylar var. Misal üçün, 20 manata da deyir, almaq olar. Yəni, deyir o emosiyadansa, misal deyirəm, hər gün dediyim deyirəm. Deyir, emosiyadansa, ucuz aboylardan alıb vurmaq olar. Yəni, bu barədə xahiş edirəm. Bax, məsəl üçün, nə barədə? Bax, kimsə yox, 90% tamaşaçımız, 90% tamaşaçımız lehinədir ki, evin çölü sıvansın, 90%. Amma xahiş edirəm, bizə bu barədə yardımçı olun. 100 manat, 50 manat, nə edirsiniz sizə, məsələn, deyin və yaxud göndərin ki, biz bilək. Çünki bu evin çölü sıvanası olsa, yəni 1000 manatdan yuxarı çıxacaq xərcimiz. İndiki vəziyyətlə mən onun, məsələn, indiki vəziyyətlə gözüm yemir. Çünki bütün gücü, bu dəqiqə gücü verirəm içəri. Məsələn, bax, qapılar, aynalarımızın pulu, indi qapılarımızı var olsun. Ümid Ülkər balamızın atası hamısını öz üstünə götürüb, Allah balalarını qorusun. Qalıb bizim bu dəqiqə yeganə problemimiz. Evimizin 4 dənə aynası, hər bir aynamız 10 min rubuldan. 4 dənə ayna, 1 dənə də, hörmətli izləyicilər, hamamın fortuşkası və qapısı. Bax, buyurun, kim irəyə istəyir, kim dəstək olmaq istəyir, dəstək olsun, 1 dənə aynanı öz üzərinə götürsün və yaxud evin söz sıvağını o cümlədən, sıvanmasını. Mən yavaş-yavaş videomuzu yekunlaşdırmaq istəyirəm, bayaq sadaladığım kimi, qeyd elədiyim kimi. Son gələn yardımların hamısı dəftərə işlənib. Deməli, kim nə yardım göndərir, hamısı dəftərdədir. Allahın izni ilə. Şəhli bibimiz də. Kişidir, kişinin bugün kimi yox kişidir. Kişidir. Əla, əla, əz dostlar. Kəhli bibi, evimizə yardım edən Portelejdən Emil balanın bacısı Nuray balamızın bugün doğum günüdür. Təbrik edirəm. Siz də təbrik edəsiniz. Təbrik edirəm. Böyük qızı olsun. Allah atasının anasına doyuncan versin. Günü gün olsun, toyun görsün. Böyük vəzifələrdə otursun. Böyük məktəbləri qutarsın. Təşəkkür. Gözünəm görsəmdir ki, gündür. Hürdün şeydədir. Qəbir sanatı ot biçir. Vay, fayda deyir ki. Xeyr. Allaha şükür. Hə,
Belə, yavaş-yavaş çəkilişimizi yekunlaşdırırıq. Əziz və hörmətli izləyicilər, hər birinizdən dönə-dönə xahiş edirəm, videomuzu bəyənin. Əzizlərim, videomuzu bəyəndikcən, siz nə qədər bəyənmə edirsinizsə, videomuz daha çox insanlar tərəfindən izlənilir. Daha çox insan da baxanda görür ki, vay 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 vay, burada bir göy çadırın altında bir balamız yatıbdır. Bax, ona görə də yardımla eləyəni də sayı çoxalır. Maqsudum, ay Maqsudum, hava sərindir, yat. Su yatsın, baltanı da bir önünə qoyub. Yəni Maqsuda çox da üstünə getmir, o bizi baltalayar. Gözəl. Hər şey gözəl. Özünüzə yaxşı baxın, əziz və hörmətli izləyicilərim. Allah sizlərin hər birindən razı qalsın. Ömrünüz uzun olsun, canınız sağ olsun. Allah sizləri heç bir zaman elimizə, obamıza çox görməsin, inşallah. Hə, çayım da süzülüdür. Çayımı da içim. Suyunuz yaman narahat desin. Yox, su gətirməyə. Say suyunuz deyirəm, artizanının suyu narahatdır. Allah var eləsin, Allah. Ölənlərimizə ehsan qəbul eləsin. Bax, içdiyimiz çay. Sağ ol, atam, sağ ol. Yox, bibi, gedirəm, içmirəm. Elə bir qurtum içdim, boğazım qoruşmuşdu. Seyir deyirəm, deyirəm, sizin suyun. Baba, görsən, üzü qaymaqlayır. Amma bizdə, Şəhli ana, bizim bu artsan suyu var. İçdimişəm, oranın suları. İstəyirsən belə ən prostoy çaya, ən ucuz çaya at, bax, həftə ilə qalsın dəm. Çempion çaydır bu, bir də qaçmışdır. Sudan deyil, sizdə günah yoxdur. Su, bax, içdiyiniz su ki var. Bəli, bəli. O içdiyiniz sudandır, qaymaqlamaq. Bax, bizim o su, bir dənə Allah, Allaha qurban, xoşbəxtçiliyimiz ondadır ki. Xoşbəxtçiliyimiz həqiqətən ondadır ki, hörmətli izlə, bəlkə də yer kürəsində, yer üzündə ən təmiz, keyfiyyətli su Allah bizə qismət eləyib. O vaxtı, bilmirəm neçə, 50-ci illərdə mi, yoxsa 60-cı illərdə mi, 2000 metr dərinlikdən çıxır. Yəni, neft quyusu qazarkən yerindən bax, həmən o su çıxır. İsti fantalın suyu deyirik. Həqiqətən birbaşa böyrəyin dərmanı. İnan Allaha, çaşdır hər bir rayonda, hər bir kətdə o sudan ola. Faydası o qədər gözəldir. Bax, o suyu istəyirsən bir 3 kiloluq balonla iç. Sizi inandırım ki, hörmətli izləyirdilər. Sizi inandırım ki, yəni içirsən, hiss eləmirsən ki, su içdi. Yəni, ya bir köpmü verim, ya bir ağrımı verim. Mən hər səhər, yəni oruçluq ayı başlanandan, demək olar ki, 4-5 aydır ki, hər səhər yuxudan duran kimi, evdə limon olanda, içində limon da sıxıram. Olmayanda çiy. Səhər-səhər yuxudan duranda bir dolu stəkan, yəni yekə stəkandan gedir, təxminən 300 qram, 250 qram da. İndi, belə bu quruşqa qədər hər səhər ondan içirəm. Nə bilim, inanın Allaha ki, adamı o qədər gümrah, o qədər gözəl saxlayır. Bunu mən tez-tez eşitdim həkimlərdən. Nə bilim, o TikTok-da zadda gördüm ki, türklər də bunu tez-tez deyir ki, hay can. Yox, yox, qadınam, işmirəm, yürək, işmirəm. Elə bir tamaşaçılarla söhbət edirəm, ibad. Hə, yəni faydası çoxdur. Faydası çoxdur. Salamat qalın, Allah sizi qorusun. Hayrı nə deyə bilərim, sizə qurban olum. Allah qəbul eləsin. Allah qəbul eləsin. Əziz dostlar, hər şey yüksək səviyyədə, bazarlığımız da yerədim gətdi. Güllü anamız, əzizlərim, bu günlərim budamızın, yəni qardaşımın qaynənəsinin qırxıdır, oradadır. Güllü ana bugün iştirak edə bilməyəcək. Ola bilsin ki, hələlik iştirak edə bilməyəcək, amma ola bilsin ki, gələr. Oh.
Hə, bir dənə stol qoyacaq əzizlərim. Maşının çıxmağını gözləyirik. 30 nəfərdir. Bura 22 nəfərdir. İndi maşını çıxarıb əlavə bir dənə stol qoyub. Deməli 10 nəfərdə əlavə stollarımız maşallah. Boldu sayənizdə. Sizə qurban olum. Sayənizdə hər şey boldu. Bir bax. Yığmışıq bura. Klyonkasında, süfrəsində hamısını almışam. Hazır vəziyyətdədir. Beşi buradadır. Birində bağa qoymuşuq. Ventilatorlarına qədər. Sərinliyinə qədər. Hər şey yüksək səviyyədədir. Gedim inşallah. Bax, bu lanışqanın reyləsini alım. Dünəndən bura xarab olub. Biraz narahat oldum. Gedirəm, onu alım, gətirəm. Hər şey necə lazımdır. Maşın hələ qalsın da, axşam tərəfi. Ustadır aldım. Hə, şimdi ustadır ha? Hə, ustadır. Allah qəbul edəsin. Limon da almışım, hə. Bunlar da hörmətli izlərlər. Mağazin işləyən vaxtı şirin quş qabları idi. Bax, bunları elə bil o vaxtdan saxlamışam. Mağazinin vaxtında. Bax, birinə quru çay, birinə peçov, birinə duz. Bax, şirin quş qabları idi. Çox idi, bəzə fayda vermişik. Üç dənədir bundan. Hə, bax, belə. Suları bıraxdım xala deyinliyə. Götürmədin suları, qarpızları. Hə. Qarpızı suları marazilkiyə qoyun. Donsunlar.